Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. Meyxanacı Rüfət Nasosunu 7 tamam programında qonaq olub. Akşam azın məlumatına görə verilişin aparıcısı Nanə Ağamaliyeva meyxanacıya efir zamanı qeyri-etik sual verib. Nanə Rüfətdən niyə övladının olmadığını soruşub. İstəyərsiniz övladınız olsun, niyə olmadı, həkimlərə getdiniz, nə dedilər? Deyə aparıcı meyxanacıya suallar unvanlayıb. Rüfət isə onun sözlərinə belə reaksiya verib. Təbii ki, istəyərəm övladım olsun. Övlad yaxşıdır. Nə bilim, olmadı. Həkimə getməmişəm.